Döyüşlərin getdiyini eşidib, səksəkədə olduğum bir vaxt aniden bir zəng gəlir telefondan. Adətən telefonun bir ucunda rütbəli bir zabit olur. Salamlaşdıktan sonra qəhərli bir səs tonuyla özündə bir təhər güc toplayıb oğlunuzun şəhid olduğunu deyir. Dünya başına düşür. Vətən sağ olsun deyib sağollaşır. Sən isə hələ də şokdasan. Sonra şəhid xəbəri bütün kəndə, rayona, şəhərə, Azərbaycana yayılır. O kənddən, o rayondan, o şəhərdən olanlar şəhidin şəklini paylaşır. Yazırlar ki, şəhidim var Yevlax, şəhidim var Gəncə, şəhidim var Mingəçevir, şəhidim var Cəlilabad, şəhidim var Azərbaycan. Şəhidin cənazəsi o kənddə, o rayonda, o şəhərdə izdihamla qarşılanır. İcra başçısı, rayonun polis rəisi, prokuroru və digər qurumların rəhbərləri dəfn mərasiminə gəlir. Hərbçilər tərəfindən yaylım atəş açılır. Sonda şəhidin atasına üç rəngli bayraq verilir. Sən oğlunun nəfəsini, qoxusunu öpüb qucaqlayanda hiss edirsən. Sonra şəhidin 3, 7, 40 il mərasimi. Haqqında xəbərlər yazılır, süjetlər hazırlanır. Deyilir ki, evin tək övladı idi. 2 uşağı vətənə əmanət qaldı və s. Şəhidin şəklini sosial şəbəkədə gördükcə like edib, şərh yazıb keçirik və həyatımıza davam edirik. Müharibədirsə, itki olmalıdır təsəllisini veririk gözümüzə. Amma o şəhidin ömrü kimi ailəsinin də, atasının da, anasının da, bacısının da, qardaşının da, yoldaşının da, övladlarının da ömrü yarım qalır. Həyatın işığı onlar üçün şəhid xəbəri gələndə sönür. Bütün təsəvvürlər yetərsiz, acizdir.